Azərbaycan öz fəaliyyətində atdığı addımlarda beynəlxalq hüququ və ədaləti müdafiə edəcək. Bunu Prezident İlham Əliyev İndoneziyanın yeni səfiri Hildi Hamidin etimadnaməsini qəbul edərkən deyib. Dövlət başçısı İndoneziyanın 44 günlük müharibə zamanı BMT-də gedən müzakirələrdə Azərbaycana göstərdiyi dəstəyə də toxunub. Bildiyiniz kimi Təhlükəsizlik Şurasının bəzi üzvləri yeni qətnamələrin və qərarların qəbul edilməsi prosesinə başlamaq istəyirdilər. Bu, əslində bizim ərazilərin işğaldan azad olunması ilə bağlı haqq işimizi dayandırmaq üçün bir cəhd idi. Bu cəhdlər və düşünülmüş bu mətnlər Təhlükəsizlik Şurasının üzv ölkələri tərəfindən qəbul edilmiş qətnamələrə istinad etmirdi. Beləliklə, İndoneziya qoşulmama hərəkatının üzvü olan digər dost ölkələrlə birlikdə ərazi bütövlüyümüzün bərpa edilməsinin dayandırılmasına yönəlmiş bu cəhdlərin qarşısını aldı və biz bunu çox yüksək qiymətləndiririk. Biz buna görə minnətdarıq. Bu, həmrəyliyin, dəstəyin və dostluğun ifadəsidir. Beləliklə, bu bizim əməkdaşlığın siyasi əsasıdır. Biz indi irəliyə baxmalıyıq. Azərbaycan öz ərazilərini azad etdikdən və ərazi bütövlüyünü bərpa etdikdən sonra iqtisadi əməkdaşlıq üçün böyük imkanlar var. Həmçinin işğaldan azad olunmuş torpaqlarda da. Biz planlaşdırdığımız müxtəlif layihələri icra etmək, həmçinin birliyimizi nümayiş etdirmək üçün İndoneziya şirkətlərini tərəfdaşlarımız, padratçılarımız qismində görmək istəyirik. Bu bizim planımızdır. That's our plan.